Pislik edənlərə görə narahat olma. Fitnəkarlıq edənlərə qibtə etmə. Tezliklə onlar ot kimi quruyacaq. Yaşıl çəmən kimi tez solacaq. Rəbbə güvən, yaxşılıq et. Bu diyarda arxayın ömür sür. Rəbdən zövq al. O da səni ürəyinin istəklərinə çatdıracaq. Yolunu Rəbbə ver, ona güvən, o edəcək. Rəbb sənin salihliyini nur kimi aydınlaşdıracaq. Həqiqətini gündüz günəşi tək çıxaracaq. Rəbbin hüzurunda sükut et. Onu səbirlə gözlə. Yolunda uğur qazanan hiyləgər insan üçün narahat olma. Qəzəbi at, hiddətdən çəkin. Narahat olma. Bunlar insanı şərə salır. Çünki şər adamlar kəsilib atılacaq. Rəbbə ümid bağlayanlar ölkəni mülk olaraq alacaq.